Əziz Zirvə televiziyasının tamaşaçıları, bugün Beyləqan rayonunun Bahar qəsəbəsində daha bir şəhid ailəsinin məzar başında ziyarət eləməyə gəlmişik. Hüseynov Ruslan Vəlioğlu. Allah rəhmət eləsin, qəbrin nurla dolsun. Zəhmət olmasa özünüzü təqdim edin. Bahar qəsəbəsinin sakini, Beyləqan rayonu Bahar qəsəbəsinin sakini Hüseynov Vəli, Hüseynov Ruslan, şəhid Hüseynov Ruslanın atası. Ruslan Vəli oğlu necə bir övlad olubdur? Onun, mən danışsam qutaramayacağam, onun necə övlad olmağını, nə təhər olmağını, onu bütün Azərbaycan tanıyır. Gözəl, qürurlu, vətənpərvər, əsgər, o əsgər idi. Müddətdən artıq xidmətdə idi. Onu ancaq deyirdim, mən icazə vermirdim. Nə anası, nə də mən icazə vermirdik onun işə getməyinə, bu işdə. Amma özü qürurla, özü mərd, mərdanə dedi, mən gedəcəm, döyüşəcəm də hər şey. 2016-nın aprel döyüşlərində də iştirak eləyib, kəşfiyyatçı olub. Ondan sonra bir dənə söz o idi ki, əsgərin bir qanı, bir dənə canı olar, bir də vətəni. Anabazımızı seviriksə, vətənimizə sevməliyik. Vətən sevmiriksə, anabazımıza sevməyəcək. Qürurum, mərd, xeyrxax, o qədər gözəl xasiyyətdir. Toyların kralı idi demək olar. Bütün şənliklərin, bütün elnoba, hamı istəyirdi. Ürəyini kəsə hamısını paylayacamadı. Bütün ahaliyə. Ona görə də biz bazara bilmədik onu ayırmaqdan. Ayrılmadı da, kişi kimi də döyüşdü. Xalqımız, ana bazılarımız, bütün xalqımızın, vətənbərvər xalqımızın yol uğrunda da canını qurban verdi. Mən uzun-uzun asıl istəmirəm, çoxdur onun danışa, o qədər danışası o şey var ki, danışa bilmirəm mən ondan. Xeyrxax, atıya, anıya, 3 qram bir günahını tapıb özümüzü bağışlaya bilmirik. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Hüseynov Ruslan anasıyam. Mən oğlumla əvvəldən fəxr eləmişəm 33 yaşına kimi. Bundan sonra da fəxr edirəm. Mənim oğlumun tayı bərabəri deyilə sözlə qutarmır. Əvəz edilməzdir mənim oğlum. Mənim oğlum yoldaş kimi yoldaş, dost kimi dost, evlat kimi evlat. Mən heylə evlat görməmişəm, nə biləm. Oğlumdan fərq 4 evladım var. Ən yaxşısı, ən seçiləni, salib seçiləni, evimin yaraşığı, uşaqlarımın axsaqqalı evimin, ürəyi gözəl, özü gözəl, sözü gözəl evlat. Onun tayı bərabəri mən heç vaxt, bəlkə də evlat taparım. Mən rəsimə baxıram, oğlunuzu sizə oxşadıram. Hamı elə deyir, amma mən oxşatmırdım, atasını oxşadım. Hamı görən deyir, oxşayır, sizə oxşayır. Çünki sizin baxışlarınızda oğlunun baxışları indi hal-hazırda eynidir. Evlad acısı çox çətindir. Evladın özü bilirsiniz. Şirini şirindir, acısı da şirindir. Allah saxlamışsın. Sağ olun, çox sağ olun. Mən hər bir Azərbaycanlı şəhid analarının qarşısında baş əyirəm. Eləcə də sizin qarşınızda baş əyirəm. Sizin kimi qürurlu, mərd, dik başı, dik dayanmaq arzulayıram. Çox sağ olun, sağ olun. Allah köməyiniz olsun. Sağ olun. İndi Ruslanın batısını eşitmək istəyərdik. Düzdür, bilirəm göz yaşlarını saxlaya bilmirsən. Amma istəyərdim sən də Ruslanla olan necə uşaqlığınız olub, necə aranızda mehribanlığınız, davanız olub. Qısa da olsa bizə biraz danışasınız. Mən onunla fəxr edirəm. Həmişə də fəxr etmişəm. Heç vaxt bizim davamız olmayıb, heç vaxt biz o qədər mehriban bazı qardaşlar olmuşuq. Və o mehribanlığın təməlini də qoyan Ruslan olubdu. Baxmayaraq ki, bizdən çox kiçik olubdu. Onunla fəxr edirəm həmişə. Yəni, o əvəz edilməz qardaşdır. Mən onun kimi nəmin qardaş görməmişəm hər bir sahədə. İstəyir dayı kimi, istəyir əmi kimi, istəyir qardaş kimi. O həmi qorxmaz, ürəyi təmiz, sirdaşımız, yoldaşımız. Şəhid olmadan öncə sizi ilə bir qısa danışığı, son danışığı olmuşdur. Elə həmişə mənlə danışıb. Son danışığı nə oldu sizə? Peşinə, hər gün mən onunla danışırdım. Deyirdi ki, narahat olmayın, yaxşıyam. O qədər zəng eləyirdim ki, deyirdi, sizin kimi narahat olan yoxdur da, bu qədər yaxşıyam, narahat olmayın, sağ-salamatçılıqdır hər şey. Hər dəfə yazırdım ki, ancaq özü qorub bir kəlmə yaz ki, yaxşıyam. Başqa işdir.
Bax, Ruslanın məzar başındasan. İndi bu məzar başında Ruslanın yoxluğuna inanırsan mı? Deyirəm ki, bir haradadırsa gələcəkdir. Bahar da geldi, gəlib çıxmadı. Mən deyərdim ki, bəlkə də onun kimi gözəl, onun kimi qorxmaz, qəhrəman. Həqiqətən, yəni həqiqi mənada da, yəni elə belə söz xatir üçün yox, həqiqətən. Onun kimi nə oğul, nə qardaş, nə dost ola bilməz. O tamam başqa, hər şeydə elə bir Allah onu mələk kimi yaratmışdı ki, belə tez aparmaq üçün. Başını dik tut, şəhid bacısı. Qoy bütün Azərbaycan görsün ki, qoy bizim məğrur düşmənlərimiz görsün ki, sən bizim igid şəhidimiz Ruslanın bacısısan. Fərqlə ki, Ruslanın bacısısan. Səhərə kimi nə qardaşı, nə qardaş uşaqları, nə də yoldaşı yatmayıblar. Uşağın alt günüydü, 5 yaş tamam olurdu. Səhərə kimi stol başında oturub gözləyirlər. O bizim evə girəndə bir toy bayramdı, elə bir o evə girəndə. Elə bir toy bayram olurdu. Hər şeyimiz ondan getdi. Bütün varlığımız, bütün canımız, bütün qanımız apardır. Məzarın üstündə yazılan şeir mənim diqqətimi çəkdi. Çünki özüm də qələm tutuyam. Bu şeiri kim yazdırıb? Kimin adınız? Sizin adınız? Mən özüm yazmışım. Özünüz yazmışsınız. İfa edə bilərsiniz, o şeiri oxuya bilərsiniz bizə. Əzizim şəhid oldu. Ruslanım şəhid oldu. Kaş salamat olardın. Başına fırlanardım. Adınla, sanınla, qardaşım. Səndən bir də olacaq. İnanmıram heç zaman. Gözəl ürək, gözəl qəlb sənə verib yaradan. Heyf oldu gəncliyin. Mələk üzlü qardaşım. Oğul oldun, dost oldun, xalqdan ötürü can qoydun. Ay fəxrimiz, qardaşım, ay fəxrimiz, Ruslan qardaşım. Allah rəhmət eləsin. Əziz tamaşaçılar, indi də Hüseynov Ruslanın şəhidlik güşəsini ziyarət eləməyə gəlmişik.